Salam əziz tələbələr, hər vaxtınız xeyir olsun. Mən informatika müəllimi Şəlalə Qoçuyeva. Bu gün sizlərlə birlikdə 5 fevral 2026-cı il tarixində keçirilmiş dövlət qulluğu imtahanının informatika suallarının izahına birgə baxacağıq. Gəlin, vaxt itirmədən başlayaq. Deməli, birinci sualda deyir ki, printerin əsas xarakteristikalarına aid deyil. Birinci biz burada xatırlama eləməliyik ki, printerin bəs hansı əsas xarakteristikaları var? Burada da qeyd olunduğu kimi əsas xarakteristikalarımız əməliyyat prinsipi, rəng imkanı, qrafik imkanlar, işləmə qabiliyyəti, çap keyfiyyəti, çap sürəti və qiyməti. Və burada uyğun olmayan variantımız olacaq o zaman şriftin ölçüsü. Doğru cavab 1-də D variantı. İkinci suala baxaq. Tətbiqi proqram təminatına aiddir. Biz bilirik ki, kompüterin proqram təminatı, yəni software ayrılır 3 yerə. Sistem proqramları, tətbiqi proqramlar və bir də instrumental proqram təminatı. Deməli, buradan bizdə sırf tətbiqi proqramlara aid olanı soruşur ki, bu da olacaq inteqrallaşdırılmış paketlər. Məsələn, Microsoft Office paketi, Frameworks paketi və s. Üçüncü sual. Windows 11 File Explorer proqramında nə mümkün deyil? A variantında deyir ki, ön baxış panelində, ön baxış nədir? Preview paneli. Burada qovluq obyektinin məzmununa baxmaq. Yoldaşlar, biz qovluq obyektinin yox, fayl obyektinin məzmununa baxa bilərik. Deməli, qovluq obyektin məzmununa baxmaq mümkün deyil. Gəlin, həqiqətən də buna əyani olaraq baxaq. Məsələn, deyək, dərs 11 qovluğunu seçirəm. Preview paneli hal-hazırda aktivdir, amma dərs 11-i seçəndə sağ tərəfdə heç bir məzmun əks olunmur. Amma məsələn, deyək ki, mən buradan gəlirəm, hər hansısa bir faylı seçirəm. O zaman baxın, preview panelində onun məzmunu əks olunur. Yəni, ancaq fayl obyekti məzmunu əks oluna bilər. Doğru cavab A variantı. Daha sonra, dördüncü sual deyir, qovluqda 6 fayl yerləşir. Bu fayllar üzərində aşağıdakı əməliyyatlar tətbiq ediləndən sonra neçə fayl qalacaq? 6 faylım var. Gəlin bunu yazaq. 1, 2, 3, 4, 5, 6. Bax, elə zənn eləyin ki, bunlar bizim fayllarımızdır. İndi bizə deyir ki, birinci faylı seçib, gəlin seçək. Bax, birinci faylımı seçdim. Və kontrol düyməsi sıxılı halda sonuncu faylı seçmək. Biz bilirik ki, kontrol düyməsi sıxılı halda biz fayllar seçim eləyəndə oradan-buradan seçimlər eləyə bilirik. Yəni, ardıcıl olmayan obyektləri seçə bilirik. Birinci seçilmişdi, kontrol düyməsi sıxılı halda sonuncuya da vuranda sonuncu da seçildi. Deməli, 1 ilə 6 hal-hazırda seçilib. 2-də deyir ki, invert selection əmrinə kiriklə. Invert selection isə həyatımızdakı tərs adamdır. Bu gedir, sizin seçdiklərinizi yox, gedir seçmədiklərinizi seçir. Məsələn, siz 1 ilə 6-nı seçmisiniz, o isə gedəcək, bax bu 1, 2, 3, 4, 5, 6 qovluqlarından seçmədikləriniz olan 2-ni, 3-ü, 4-ü və 5-i gedib seçir. Bu belə adamdır, tərsdir. Sonra deyir ki, Ctrl-C düymələrinə basılır. Bax, hal-hazırda mənim 4 dənə faylım seçilib. Buradan Ctrl-C-yə klikləsəm, Ctrl-C nədir? Copy. Seçilmiş, belə deyək də, obyektlər gedəcək mübadilə buferinə. Deməli, 4 dənəsi getdi, mübadilə buferinə düşdü. Və Ctrl-V düymələrinə basılır. Ctrl-V nədir bəs? Paste, yəni mübadilə buferində olan obyekti, belə deyək də, yapışdırır, daxil edir. Deməli, mənim 4 dənə obyektim copy, paste olundu. Deməli, 6 dənə var idi, ümumi 6 dənə var idi. Bu 4 dənənin də 2, 3, 4, 5-in də kopyası gəlir üstünə əlavə olunur paste ilə. Olur ümumi 10 dənə fayl. Doğru cavab B variantı. 5-ci sual. Sənədin görünüş rejimlərini əks etdirən əmrlər hansı lent tabında yerləşir? Biz demişik ki, əgər cümlədə görünüş, sonra pəncərə və ya window açar sözlər varsa, bu view tabının açar sözləridir. Yəni, doğru cavab olacaq C variantı. Ümumiyyətlə, Excel, PowerPoint, Word, burada
görünüş rejimləri hamısında view lent tabında yerləşir. 6-cı sual deyir, aşağıdakı mətnin üzərində müəyyən olmuş formatlaşma əməliyyatları tətbiq olunub. Hansı düymə kombinasiyaları var? Burada müəyyən etməliyik. Deməli, baxıram ki, qalınlıq var. Deməli, bold əmri var. Bold. Sonra baxıram ki, italik yazılış var. İtalik. Daha sonra burada altdan xətt çəkmə var, yəni underline da var. Bir də burada qüvvətdə yazılmış mətn var, yəni superscript. İndi buradan düymə kombinasiyalarını müəyyənləşdirək. Bold öz başlıq hərfi ilə Ctrl-B, italik Ctrl-I, underline Ctrl-U, superscript isə Ctrl-Shift bərabər. Doğru cavab A variantı. 7-ci suala baxaq. Deyir, aşağıdakı mətn fraqmenti üzərində insert tabın tables qrupunun table əmrindən convert text to table əmri tətbiq olunub. Alınmış cədvəldə neçə xana boş qalacaq? Deməli, yoldaşlar, burada bir çaşdırıcı məqam var idi. Nə idi? Bu convert text to table-a kliklədiyimizdə açılan bu pəncərədə separate-də order-a bu slash işarəsi qoyulsa da, order-ı seçməyib, kommanı seçib, yəni vergülə görə ayrılma seçilib. Yəni mən bu mətnimdə harda vergül görürəmsə, oradan sütun ayırmalıyam. Onda belə çıxır ki, ad bir sütundur. Sonra şəhər bir sütundur. Vəzifə əmək haqqı da bir sütundur. Burada artıq ortada vergül olmadığı üçün bu vəzifə əmək haqqı bir yerdə götürülür. Aşağı sətrə baxıram. Şəlalə. Bax, şəlalədən sonra vergüldür. Deməli, sütun ayrılır. Sonra Bakı gəlir. Yenə vergül, sütun ayrılır. Müəllim 500-ün arasında vergül olmadığı üçün bərabər yazıram. Sonra gəlir Lalə, mühasib 700. Fikir verin, burada ortada vergül yoxdur. Onda belə çıxır ki, bu Lalə, mühasib 700 yazılmalıdır bir yerdə. Gəlin bunu belə sətir-sətir ayıraq. Daha sonra gəlir Cavid, vergül. Aha, Cavidi yazaq. Vergül, deməli sütun ayrılır. Sonra gəlir usta, 100. Bunlar da bir yerdədir yenə. Vergül yoxdur. Aha, burada da bir sətir ayırdım. Və son olaraq gəlir Sənubər, Sumqayıt, vergül. Yazıram Sənubər, Sumqayıt. Sonra vergül 2300. Bunu da yazdım bu formada. Bax, cədvəlimin son vəziyyəti oldu, yoldaşlar. Bax, bu elə bir vəziyyətdə. Yəni, mən bir sözlə harda vergül gördümsə, oradan da ayırmanı həyata keçirdim. İndi baxaq görək bu cədvəldə boş xanalar harda oldu? 1, 2, 3, 4. Ümumi 4 dənə oldu mənim burada boş xanam. Yəni, burada əsas diqqət olunmalı nədir? Convert text to table-da cədvəlin içinə baxmaq lazımdır ki, separate, yəni ayrılması necə baş verir? Adətən, məsələn, order-a, burada belə deyək, işarə qoyulduğu zaman, aktiv olan zaman, burada qrafada hansı işarə varsa, həmin işarəyə görə ayrılır. Amma burada artıq çaşdırıcı məqam komman, yəni vergülə görə ayrılmanın olması idi. Sonra gəlir 8-ci sual. Bu da biraz belə deyək, tələbələri çaşdıran sual tiplərindən biri oldu imtahanda. Deyir, aşağıdakı süzgəc əməliyyatı hansı lent tabından həyata keçirilir? Excel-də. Biz bilirik ki, Excel-də sortlama və filtrləmə əməliyyatları Home və Data tablarından həyata keçirilir. Baxın, Home tabı, Editing qrupunda sort filtr əmrimiz var, amma buradakı filtrə fikir verin, sadə filtrdir. Bir də Data tabında var və amma bu Data tabında sort and filter qrup artıq genişləndirilmiş filtr əməliyyatlar da apara bilər ki, bu da baxın advanced bölməsi burdadır. Daha təkmilləşdirilmiş filtr pəncərəsi bax buradan açılır ki, bu da hardadır? Data tabında. Doğru cavab D variantı. Keçirik 9-cu suala. Deyir, seçilmiş xana və ya xanalar qrupunun fon rəngini dəyişdirmək üçün ekranı təmizləyək. Aha. Deyir, seçilmiş xana və ya xanalar qrupunun fon rəngini dəyişdirmək üçün hansı əmrdən istifadə olunur? Bax, B variantındakı əmrimizdən istifadə olunur. A variantında font colorda şriftin rəngini dəyişir.
C-də sərhəd xəttinin rəngi dəyişir. D variantında olan pozandı, belə sərhəd xəttlərini təmizləmək üçün istifadə olunur. Y variantında olan əmrimiz isə istiqamətlərin, xana daxilindəki mətn istiqamətinin dəyişmək üçün istifadə olunan əmrimizdir. Doğru cavab B variantı. Fon rəngimiz. Gəldik 10-cu suala. Deyir, aşağıda cədvəl fraqmenti verilib, C5 xanasının qiymətini tapın. Gəlin baxaq. Burada özüm funksiyaların qabağında bərabər işarəsini qoymamışam. Biraz yazılış xətası olmasın deyə. Ümumiyyətlə, yəni şəkli çəkmədən əvvəl, amma narahat olmayın. İmtahanda hər bir funksiyanın qabağında bərabər işarəsi var idi. Deməli, baxıram ki, C5 xanasında C1, C4 diapazonu, bir də əlavə olaraq B2-nin belə deyək, cəmi tələb olunur. Baxaq, bunun üçün də biz C1, C2, C3, C4 xanalarının bir-bir qiymətini tapmalıyıq. Əvvəlcə C1 hesablayıram. Burada product. Product nədir? Hasil. A1, B4 diapazonundakı xanadakı belə deyək də ədədlərin hasilini istəyir. Yəni 1 vur 1, vur 2, vur 4, vur 5, vur 2, vur 3, vur 3. Bu da eləyir. Deməli, 2 dəfə 4, 8, 40, 80, 720. Aha. Daha sonra gəlir faktorial. Fakt bildiyimiz faktorialın hesablanmasıdır. B2 xanasının faktorialı. Yəni B2-də nə var? 4. 4 faktorialı hesablamalıyıq ki, bu da 4 vur 3 vur 2 vur 1 deməkdir. Bu da verir bizə 24. Daha sonra gəlir power funksiyası. Bu isə qüvvət funksiyasıdır. A3-ün qüvvətinə qoyur B3-ü. A3 xanasına yazılıb 5, B3 xanasına yazılıb 2. Bunu verir bizə 25. Sonra gəlir AND funksiyası, məntiqi funksiya. Bilirik ki, AND dediyi insandır. Bu deyir ki, sən mənim içimdə hansı şərtləri qoymusansa, o şərtlərin hamısı hökmən doğru olsa, o zaman mən sənə deyəcəm ki, hə, sən doğru insansan, doğru deyirsən. Yox, bir dənə də olsa yalan danışmısansa, yalan şərt varsa, o zaman AND sənə deyir ki, yox, sən yalancısan. Yəni, nəticəni false verir. Ümumiyyətlə, AND ya true olmalıdır, ya da false olmalıdır. Baxaq, AND-də deyir, C1 böyük olsun C3-dən. C1-ə tapdım 720, C3-ə tapdım 25. 720 25-dən böyükdür. Aha, bu true'dur. Sonra baxıram C2, C3-ə. Deyir, C2-də, yəni 24, bərabər olsun C3-ə 25. 24 25-ə bərabərdirmi? Yox. Artıq burada bir false yaranıb deyə AND-i sona qədər yoxlamağa ehtiyac yoxdur. AND-in içində bir dənə false yarandısa vəssalam. AND sizə deyir ki, yox, sən yalancısan. Yəni sən belə deyək də false-san. AND-in cavabı olacaq false. Və ən nəhayət hesablayaq. Deməli, bunu açsam, bu o deməkdir C1, üstə gəl C2, üstə gəl C3, üstə gəl C4, üstə gəl bir də əlavə olaraq B2. C1-də tapdıq 720. Daha sonra C2-də tapdıq 24. Üstə gəlməsin 24. Deməli, C4-də tapdıq 25. 25. AND-in qiyməti false-dur. False da 0 deməkdir. Gəlin burada əlavə olaraq qeyd edeyim. False 0, true isə 1 deməkdir. False 0 deyilə bir əhəmiyyəti qalmadı və bir də B2. B2-yə də yazılıb 2. Daha doğrusu 4. Bunları da cəmləsək, eləyir cavab 773. Doğru cavab A variantı. Daha sonra keçək 11-ci suala. Deyir, slide ekranda qalma müddəti ilə slide obyekti effektinin başladılması müddəti arasındakı zaman fərqini 5 təyin etmək üçün hansı əmri seçmək lazımdır? Bu da biraz düşündürücü sual tiplərindən biri idi və çaşdırıcı sual tiplərindən biri idi. Yoldaşlar, bunun üçün slide obyektinin effektinin gecikmə belə deyək də əmrindən istifadə olunur ki, bu da delay əmridir, yəni 4 ilə işarə olunmuş əmrimiz.
Sonra gəlir 12-ci sual. Deyir ki, OSI-nin şəbəkə səviyyəsində işləyən müxtəlif topologiyalı və protokollu. Biz demişik ki, müxtəlif topologiya və müxtəlif protokol olarsa bu ruter qırğısıdır. Yox, müxtəlif topologiya eyni protokollu desəydi, olardı körp. İndi burada müxtəlif topologiya və protokol deyirsə, bu olacaq ruter Y variantı. 13-cü sual informasiya təhlükəsizliyindən bir sualımız. Deyir ki, ön yükləmə virusu, WebScript və polimorfik belə deyək də virusların təriflərini uyğunlaşdırmalıyıq. Deməli, burada ön yükləmə virusu kompüter işə düşən zaman avtomatik belə deyək də idarəyə düşən, avtomatik işə düşən bir virusdur. 1-C. Daha sonra WebScript, web browser və web səhifədəki boşluqları istismar edən bir belə deyək də hücum texnikasıdır. 2A. Polimorfik isə bunu şifrələmə və ya kodlaşma açar sözləri ilə yadda saxlamaq olar ki, bu belə deyək antivirus proqramlarını yanıltmaq üçün virusa yoluxmuş qovluqları öz koduna, şifrəsinə dəyişir. 3-də Y. Deməli 1-C, 2A, 3-Y doğru cavab C variantı. Daha sonra 14-cü sual. Elektron hökumət informasiya sistemi haqqında əsasnaməyə əsasən texniki texnoloji interfeysin əsas komponentlərini seçin. Bu da belə deyək, elektron dövlət mövzusundan gələn bir sual tipidir. Burada söhbət nədən gedir? Deməli, baxın burada texniki texnoloji infrastrukturun əsas komponentləri nələrdir? Proqram texniki vasitə və proqram təminatı, telekommunikasiya qurğu və kanalları, informasiya ehtiyatı və idarəetmə paneli, ehtiyat nüsxələr və istismara qədərki formalaşma mühitləri. Bu da gəlin variantlardan seçək. Deməli, proqram texniki qurğu və proqram təminatı, telekommunikasiya qurğu kanalı, ehtiyat nüsxə və informasiya ehtiyatları. 1, 2, 3, 7 doğru cavab A variantı. Və gəldik sonuncu sual. Normal görünüş rejimində proqram pəncərəsində nəyi görmək mümkündür? Deməli, birdə deyir ki, slaydların iri miqyasda görünüşü. Həqiqətən də PowerPoint-a daxil olanda biz slaydların iri miqyasda görünüşünü görürük. Cari slaydın iri miqyasda görünüşü. Aha. Bir doğrudur. 2-də deyir ki, slayd eskizlərini əks etdirən panel. PowerPoint-də sol tərəfdə slaydların kiçik ölçüdə eskizi əks olunur. Yəni, bu da doğrudur. Yəni, mən bunu da görə bilirəm. Daha sonra 3-də deyir ki, slayd strukturunu əks etdirən sahə belə bir şey yoxdur. 4-də deyir, slaydların cədvəl formasına nizamlanmış düzülüşü, bu da yoxdur. 5-də deyir, şərhlər vermək üçün click to add notes sahəsi həqiqətən də burada slaydların aşağı hissəsində baxın, click to add notes hissəsi var ki, baxın, buradan biz şərhləri daxil edə bilirik. Deməli, 5 var. 6-da deyir ki, üfüqi və şaquli miqyaslar, həqiqətən də baxın, həm üfüqi, həm də şaquli, belə deyək də, xətkeşim mümkündür. Burada mən səhvən miqyas qeyd eləmişəm. Miqyas yox, burada xətkeş olmalıydı. Üzr sayın, bu mənim səhvimdir. Yəni, üfüqi və şaquli xətkeş mümkündür. 1, 2, 5, 6 doğru cavab A variantı. Bundan da qəbul suallarının izahı yekunlaşır. Yenə də sizə qaranlıq qalan bir məqam, çətinlik yaradan hər hansısa bir hissə varsa, videonun şərh hissəsində bildirərsiniz. Əgər video sizin üçün yararlı oldusa, like eləyib, rəy yazmağı unutmayın. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.